Vurulan piyada qismində yol hərəkəti qaydasının pozulmasının qarşısını almaq istəyən dövlət yol polisi əməkdaşı da ola bilir. Dünən polisi vurub qaçan sürücü haqda məlumat vermişdik. Artıq həmin sürücü saxlanılıb. Əməlinin nə haqq qazandırıb bu haqda artıq əməkdaşımız Sərxan Kemalının reportajında. Yol patrol xidməti əməkdaşını vurub qaçan sürücü saxlanıldı. Məlumata görə Bakının Nəsimi rayonu Rəşid Beybudov küçəsində Bakı Caz Mərkəzinin qarşısında baş vermiş hadisə zamanı qeyd edilən 90VT023 dövlət nömrə nişanlı VAZ-2170 markalı avtomobili Aksu rayon sakini 25 yaşlı Həsənov Cavid Fuadoğlu idarə edirmiş. Cavid Həsənov idarə etdiyi avtomobillə dövlət yol polisi avtomobilinin təqibindən qaçan zaman müfəttişi vurub və onu bir neçə metr sürüyüb. Yol patrol xidməti əməkdaşı Lada Priora markalı avtomobilin sürücüsünü yol qaydalarını pozduğu üçün saxlamaq istəyib. Sürücü yol polisinin saxla əmrinə belə tabi olmayaraq avtomobili onun üstünə sürüb. Qeyd edildiyi ərazidə yaradılmış süni sıxlıq zamanı yol polisi əməkdaşının bir daha məcburi olaraq dayanma işarəsinin versə də sürücü buna əhəmiyyət vermədən polis əməkdaşının qabaq motor hissəsinin qapağı üzərilə xeyli aparmış və eyni zamanda çalışıb həmin yol polisi əməkdaşının yıxılmasına nail olmuş. Sənət istəyəndə telefonu aldım zəng vurmağa. Dedi, qapını aç, açmadım. Biraz sözünə çıxı qorxdum. Biraz bankla bağlı problemim var idi deyə qorxdum. Onun məqsədim yerə salmaq idi ki, düşsün, qaçın. O da yapışmışdı kapotdan, axırı düşdü. Mən də qaçdım. Doğrudur, hadisə zamanı yol patrol xidməti əməkdaşı xəsarət alsa da vəziyyəti qənaət bəxşdir. Cavid Həsənov isə elə əhvalatdan bir müddət sonra tədbirlər yolu ilə saxlanılıb. Onlar birinci dəylə saxla deyirdi, prosto bəlkə də bancla bağlı problemimi bilmirdi ona görə. Amma mən özüm bilirdim ki, bancla problemim var, maşın alacaqlar əlimdən. Ona görə qatmaq istədim. Haradan bilirdin ki, maşın alacaqlar? Banc xəbərdarlıq göndərdim. Və neçə aydır da ödəmirdi? 5 aydır. Faktın təfərrüatları Nəsimi rayon prokurorluğunda araşdırılır. Cavid Həsənovun əməlinə məhkəmə müstəvisində qiymət veriləcək.